Başıma Respublika Prokuraturası'nın, İstintak İdaresi'nin müstentifi Refen Aliyev'in açtığı oyunun neticesi Xəzər Rayon Məhkəməsində devam edir. Bugünkü günə qədər də hal-hazırda məhkəmə devam edir. Kanalımıza müraciət edən Mirzəli Cəfərquliyev bildirir ki, ona qarşı Baş Prokurorluq İstintak İdarəsinin müstəntiqi haqsızlıq edir. Eləcə də etmədiyi cinayeti onun üstünə yıxaraq və bunun qarşılığında ondan 25 min manat istədiyini deyir. O pulu vermədiyi üçün isə məhkəməyə göndərilib iş. Əlavə edir ki, 9 ay məhkəmə prosesi keçirilsə də, məhkəmənin hakimi öz yaxın tanışını qarşı tərəfə vəkil təyin edib və eləcə də məhkəmə tərkibi düzgün seçilməyib. Başına gələn haqsızlıqlardan səhhətində narahatlıq yaranan vətəndaş, ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edərək baş vermiş haqsızlıqlara son verilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bugün dövlət başçımız, hörmətli İlham Əliyevə, vitse-prezidentimiz, hörmətli Mehriban xanım Əliyevaya və güc nazirlikləri rəhbərliklərinə üzümü tutub müraciət edirəm və onlardan kömək istəyirəm ki, keçən ilin oktyabr-noyabr ayından başıma Respublika Prokuraturasının İstintak İdarəsinin müstəntiqi Vətən Əliyevin açdığı oyunun nəticəsi Xəzər Rayon Məhkəməsində davam edir. Bugünkü günə qədər də hal-hazırda məhkəmə davam edir. Mən öz hüquqlarımın tapdalanması barəsində dövlət rəhbərimizə xəbər vermək istəyirəm ki, Azərbaycanda olan bu cür sizin qurduğunuz, yaratdığınız şəraitdən sadəcə olaraq bəzi məmurlar istifadə edib, öz işində vicdanla işləyən insanları bu cür incidirlər. Mən keçən ilin oktyabr-noyabr ayından bugünkü günə qədər demək olar ki, əziyyət çəkirəm. Hal-hazırda artıq demək olar ki, xəstəlik tapmışam. Çünki Respublika Prokuraturasının İstintak İdarəsinin mühüm işlər üzrə müstəntiqi Vətən Əliyevin kimisə kəsdiyi iki ağaca görə məndən 25 min manat istədiyinə görə və mən bu pulun verilməsindən imtina etdiyimə görə Vətən Əliyev yalandan 259.3 maddəsi ilə mənim üçün iş açmış, yalandan orada bir çox şahidlər güya tapmış və nəticəsində işi Xəzər Rayon Məhkəməsinə göndərmişdir. Xəzər Rayon Məhkəməsində Əkrəm Qəhrəmanovun bir savadlığımı deyim və yaxud bilərəkdən mi deyim deyə bilmərəm. Demək, öz yaxın tanışı Mətanəti Məhkəmənin katibi, onun qardaşı Elşən Təbrizoviçi mənim vəkilim təyin etmiş, hansı ki məhkəmə tərkibində bazı qardaşın iştirak etməsi Azərbaycan qanunlarına görə qəti qadağandır. Sadəcə olaraq 4 ay müddətində 9 məhkəmənin aparılmasına baxmayaraq 9 məhkəmədən sonra mən vəziyyətin çox pis nəticəsi ilə rastlaşdığıma hiss etdim və mən başqa bir vəkillər bürosundan özümə vəkil təyin etdim və bizim vəkilimiz təyin etdi ki, müəyyən etdi ki, Əkrəm Qəhrəmanovun apardığı 9 məhkəmə prosesinin 9-u da etibarsızdır. Ona görə ki, hakimin özü cinayət törədərək məhkəmə tərkibini düzgün təyin etməmişdir və bunun da səbəbi var. Səbəbi bundan ibarətdir ki, Respublika Prokuraturasında məndən Vətən Əliyevin istədiyi 25 min manatı həmin Əkrəm Qəhrəmanovun vəkili məndən gəlib 30 min istədi və mən səbəbini soruşmaq istədikdə vəkil mənə belə dedi ki, yəni 25 min manat Respublika Prokuraturasına çatmalıdır, çünki orada sizdən istəyiblər verməmsən və 5 min Əkrəm Qəhrəmanova çatır, minimumda 1000 manat mənə verməlisən, onun demək 500 manatını o məndən hələ iş başlayanda məcburi aldı.
bugünkü güne kadar o fulundadır. Ve keçen demek iyul ayının 7'sinde iş gelir yekuna çatan dövrüne yakın mənə geldi, dedi ki ya 30 bin manat vermelisin ya da sene 3 yıl iş verilecek. Hele bir istehzanla da dedi ki hele 3 yıldan başlayır. Mən ona deyende ki mən etmediğim cinayet için hiç kime rüşvet veren değilim. O istehzala dedi ki vermeyesen gidip türmede oturacaksın. Hürmetli prezidentimiz, hürmetli vice prezidentimiz, hürmetli güc nazirliklerinin rehberlikleri. Ben bilirim ki bizim Azerbaycan'da kanunlar korunur. Bazı vatandaşların sesi size çatdırılanda siz bir öz necə deyirlər, özünüz belə işlere nezaret ettirirsiniz ve insan hüquqları korunur. Vətən Əliyev mənim üçün iş açmağına baxmayaraq heç bir vəkilin iştirakı olmadan güya üzləşmə haqda aparıb, güya məndən izahatlar alıb, hansı ki demək 7 ay keçirilmiş istintak dövründə cəmisi 2 dəfə mən izahat vermişəm, ikisində də heç bir vəkilin iştirakı olmuyor. Bir dəfə güya üzləşmə haqda yazılıb, onda da mənim heç bir vəkilim iştirak etməyib. Baxmayaraq bu cür insan hüquqlarının tapdalanmasına, yəni baxmayaraq Vətən Əliyev bu işi photoshop edib, bəzi bizim qollarımızı istifadə edib bəzi işlərdə və bunların nəticəsində də 27 səhifəlik iddiam haqqı ilə bizim işimizi məhkəməyə göndərib. Hörmətli Prezident, mən sizdən dəfələrlə xahiş edirəm. Öz nəzarətinizə götürəsiz bu işi.